Onun 51 yaşlı olmasına heç kəs inanmır. Big Az Türkiyə mətbuatına binadən xəbər verir ki, 1990-cı illərdə iz buraxan Victoria Secret'in keçmiş modeli 51 yaşlı Elena Christenes Instagram pozları ilə gənc qızlara meydan oxuyub. Qeyd edək ki, hər kəs onu Keres Sakın Vitket Gami adlı mahnının klipi ilə tanıyıb. Fotoları təqdim edirik.